Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Azad Azərbaycanın İqtisadi Zonasında xoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Son dövrlərin ən çox müzakirə olunan mövzusu. Pomidor niyə qızıl qiymətinədir? Məhsul niyə Xaçmazda 1 manat, Bakıda 5-6 manatdır? Problemin kökünü yerində araşdırmışıq. İpoteka şərtlərinin ağırlığı Milli Məclisdə də gündəmə gəldi. Ev almaq istəyənlər əsasən hansı tələbi ödəyə bilmir? İlk olaraq hansı şərt dəyişdirilməlidir? İş vaxtından artıq çalışanların maaşına nə qədər əlavə edilməlidir? İşə götürənlər qanunun tələbinə əməl edirmi? Az sonra. Azərbaycan-Türkmənistanla iqtisadi əməkdaşlığı genişləndirir. Bu həftə İqtisadiyyat Naziri Mikayıl Cabarov Türkmənistana səfəri çərçivəsində Türkmənistan Prezidenti Sərdar Berdiməhəmmədovla görüşüb. Dövlət başçılarının dostluğa və həmrəyliyə əsaslanan Azərbaycan-Türkmənistan münasibətlərinə verdiyi önəm sayəsində çox tərəfli əlaqələrin inkişafı qeyd olunub. Mikayıl Cabarov həmçinin Türkmənistan Nazirlər Kabineti sədrinin müavini Xarici İşlər Naziri Rəşid Meredovla da görüş keçirib. İki tərəfli əməkdaşlığın genişləndirilməsi imkanları müzakirə olunub. Türkmən Dövlət konserninin rəhbəri Maksad Babayev ilə energetika sahəsində əməkdaşlığın genişləndirilməsi və potensial layihələrin reallaşdırılması barədə fikir mübadiləsi aparılıb. Mikayıl Cabarov Türkmənistanın bir sıra digər rəsmiləri ilə iki tərəfli ticarət dövriyyəsinin artırılması, işgüzar dairələr arasında əlaqələrin genişləndirilməsi imkanlarını müzakirə edib. Dünya Bankı Azərbaycanla bağlı proqnozlarını açıqlayıb, qurumun təxminlərinə görə Azərbaycanda inflyasiya göstəricisi bu il 9%, 2024-cü ildə 5,8%, 2025-ci ildə 5,2% səviyyəsində olacaq. Bu, ötən proqnozdan 0,2% bəndi azdır. Dünya Bankı həmçinin ölkəmizdə iqtisadi artım proqnozunu da yeniləyib. Qurum Azərbaycanda ümumdaxili məhsul istehsalının 2023-cü ildə 1,5%, 2024-cü ildə 2,4%, 2025-ci ildə 2,5% artacağını müəyyən edib. Bölgələrdəki KOB dostlarının sırasına daha biri əlavə olundu. Sumqayıt şəhərinin ərazisi genişləndiriləcək. Azərbaycanın yeni peykləri hazırlanacaq. Sosial şəbəkələrə pullu abunəlik təklif oluna bilər. Bunlar və digər maraqlı xəbərlər barədə qısaca iqtisadi gündəm rubrikasında. Biznesin qurulmasına və inkişafına yerində hər tərəfli dəstək göstərən KOB dostlarının sayı Mil Muğan İqtisadi rayonu üzrə 3-ə çatıb. Sayca 3-cü KOB dostu ofisi bu həftə Beyləqan rayonunda fəaliyyətə başlayıb. KOB dostu Beyləqan və ətraf rayonlarda biznesə başlamaq və sahibkarlıq fəaliyyətini genişləndirmək istəyən biznes subyektlərinə zəruri dəstəyi təmin edəcək. Hazırda Respublikanın 46 şəhər və rayonunda KOB dostları fəaliyyət göstərir. Sumqayıt şəhərinin ərazisi böyüyəcək. Binəqədi və Abşeron rayonlarından 4000 hektara qədər torpaq sahələri Sumqayıta veriləcək. Bununla bağlı qanuna dəyişiklik edilir. Dəyişikliyə əsasən Binəqədi qəsəbəsinin ərazisindən 1213 hektar, Abşeron rayonunun inzibati ərazisində yerləşən 375 hektar və 2223,67 hektar torpaq sahəsi Sumqayıtın inzibati ərazisinə veriləcək. Azersky 2 proqramı çərçivəsində 2 peyk hazırlanacaq. Bakıda keçirilən 74-cü Beynəlxalq Astronavtika Kongresi çərçivəsində Azərkosmos və İsrail Airspace Industries şirkəti arasında Azərbaycanın yeni müşahidə peyklərinin hazırlanması üzrə müqavilə imzalanıb. Müqaviləyə əsasən 2 peyk hazırlanacaq. Bunlar yüksək ayırd etməli elektro-optik sensora malik yerin məsafədən müşahidə peyklər olacaq. Meta şirkəti Instagram və Facebook istifadəçiləri üçün ödənişli abunə sistemi tətbiq etməyə hazırlaşır. Bu barədə Amerikanın nüfuzlu qəzetlərindən olan Wall Street Journal məlumat yayıb. İlkin olaraq Avropada tətbiq olunacaq bu cür abunəlik üçün istifadəçilərdən ayda 14 dollar alınacaq.
Azərbaycanda ipoteka şərtlərinin asanlaşdırılması təklif olunur. Bu təkliflə Milli Məclisin deputatı Siyavuş Novruzov çıxış edib. Onun sözlərinə görə ipoteka haqqında qanunda dəyişiklik olunmalıdır. İpoteka şərtləri Bakı və regionlara görə fərqlənməlidir. Belə olarsa, regionlarda olan gənclər də ev alar, orada qalıb işləyərlər. Bəs görəsən, bu təklif nə dərəcədə reallaşa bilər və ümumiyyətlə, kreditli ev almaq istəyənləri əsasən hansı şərtlər qane etmir? Bank və əmlak mütəxəssislərinin fikirlərini öyrənmişik. Azərbaycanda təklif olunan ipoteka şərtləri heç də hər kəsi qane etmir. Ev arzusunda olan bir çox insan şərtlərin əlçatan olmadığından gileylənir. Hətta bəzən ipoteka yolu ilə alınan mənzilin pulunu ödəyə bilmədiyindən geri qaytaranlara da rast gəlirik. Əmlak ekspertlərinin fikrincə, istər Bakıda, istərsə də regionlarda ipoteka şərtlərinin yumşaldılmasına ehtiyac var. Müəyyən faizlərin aşağı salınması, kredit faizlərin bir qədər yumşaldılması, əlavə tutaq ki, regionlarda gənclərə hər hansı bir ipotek kreditləri ayıran zaman onların ilkin ödənişinin məbləğinin azaldılması kimi güzəştlər tətbiq eləmək olar. Bu da öz növbəsində həm paytaxtla yanaşı, regionlarda da əmlakın daha da alqı satqısına müsbət təsir göstərə bilər. Ekspert hesab edir ki, paytaxtla müqayisədə regionlarda vətəndaşların əmək haqları aşağı olduğundan ipoteka kreditləşməsi zamanı onlar bankların qoyduğu ehtiyac meyarını aşa bilmirlər. 4 nəfərlik ailə üzvü üçün banklar ən azı 1000 manatdan yuxarı əmək haqqı, rəsmi əmək haqqı tələb edirlər. Regionlarda bu əmək haqqlar paytaxtla müqayisədə aşağı olduğu üçün bunu vətəndaşlar gəlirliyi ilə bağlı məlumatları, rəsmi məlumatları təqdim edə bilmirlər. Digər tərəfdən ipotek kreditlərinin sayı ümumiyyətlə azdır. 2006-cı ildən bu yana, yəni ipotek kreditləşməsindən bu yana cəmi indiyə qədər verilən ipotek kreditlərinin ümumi sayı 47.000 ədəd, yəni 47.000 sayda olmuşdu. Amma tək bir faktı qeyd eləmək lazımdır ki, hər il Azərbaycanda ailə quranların sayı 60.000-dən yuxarı olur. Yaxşı olar ki, ipotek kreditləri ilə bağlı məbləğlər artırılsın. Bəs banklar bu barədə nə düşünür? Vətəndaşları əsasən hansı şərtlər qane etmir? Banklardan birində ipoteka məhsulları şöbəsinin rəisi olan Rəşad Məmmədov deyir ki, əksər vətəndaşlar faizlərin yüksək olmasından narazıdır. Bu, ən çox bölgələrdə yaşayanlar üçün problem yaratdığından illik faiz dərəcəsində şərtlərin nisbətən asanlaşdırılması zəruridir. O cümlədən kreditin müddəti də uzadılmalıdır. Regionlarda bir sıra banklar, məsələn, banklardan biri sosial layihə olaraq daha aşağı şərtlərdə, daha aşağı faizdə, illik 6% 20 il müddətinə sosial layihə kimi ipoteka krediti təklif edir. Bu, yəni regionlarda sosial ipoteka adı ilə bir ipoteka növüdür və bu da regionda əhalinin, belə deyim, işləyən, çalışan əhalinin evinə təmin olunmasını, orada yaşayıb ailə qurmasını və daimi orada məskunlaşmasına şərait yaradır. Amma düşünürəm ki, həm Azərbaycan Respublikası İpoteka və Kredit Zəmanət Fondu, həmçinin də özəl banklar, kommersiya bankları və digər dövlət bankları ipoteka kreditinin də şərtlərinin daha yumşaldılması istiqamətində müəyyən addımlar atmalıdır. Bura illik faiz dərəcəsi olsun, bura müddət olsun, bura borcun gəlirə nisbəti əmsalı olsun və bu kimi faktorlar nəzərə alınmalıdır mütləq şəkildə. Qeyd edək ki, İpoteka və Kredit Zəmanət Fondunun xətti ilə hazırda verilən dövlət ipotekasında illik faiz 8, maksimum məbləğ 150 min manatdır. İmtiyazlı kateqoriyadan olan şəxslərə verilən sosial ipotekada isə faiz 4, məbləğ 100 min manatdır. Adi ipoteka 25 illiyə, sosial isə 30 illiyə verilir. Bu ilin ilk 6 aya ərzində İpoteka və Kredit Zəmanət Fondunun xətti ilə vətəndaşlara 45 mindən çox ipoteka krediti verilib ki, bunun da 78%-i Bakının payına düşüb. Ülviyyə Sabirqızı, Samir Qaragözov, Cavidan Abdullayev, İqtisadi Zona. Son dövrlərin ən çox müzakirə olunan mövzusu pomidor niyə qızıl qiymətinədir? Məhsul niyə Xaçmazda 1 manat, Bakıda 5-6 manatdır? Problemin kökünü yerində araşdırmışıq. Az sonra.
İqtisad zonada hörmətli tamaşaçılar, dövlət satınalmaları haqqında yeni qanundan danışacağıq. Sənəddə şəffaflığı, dövlət büdcəsindən qənaətli istifadəni təmin edən, nəzarət imkanlarını genişləndirən və elektron satınalmalara tam keçidi əhatə edən bir çox dəyişikliklər yer alır. 1 yanvar 2024-cü il tarixindən qüvvədə olacaq yeni qanunla bağlı sahibkarları, eləcə də satınalma iştirakçılarını maraqlandıran suallarımızı Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin Dövlət Satınalmalarına Nəzarət Şöbəsi müdürü Əhməd Həsənova ünvanlayacaq. Əhməd müəllim, axşamınız xeyirli olsun, xoş gəlmisiniz. Salam Gülən xanım, axşamınız xeyirli olsun. Yeni qanun haqqında danışacaq və istərdik ki, əvvəlcə bu qanunda əsas dəyişikliklər nədən ibarətdir, tərəfləri maraqlandıran əsas ciddi dəyişikliklər nədən ibarətdir, bu barədə məlumat verəsiniz. Təşəkkür edirəm Günel xanım. Sizin də qeyd etdiyiniz kimi, dövlət satınalmaları haqqında yeni qanun Cənab Prezident tərəfindən cari ilin 14 iyulunda imzalanmışdır və 1 yanvar 2024-cü il tarixindən etibarən qüvvəyə minərək tətbiqinə başlanılacaqdır. Bəli. Qanunda əsas dəyişikliklər həm satın alan təşkilatların, həm də sahibkarların həm hüquqlarını qoruyan, həm də sahibkarların əl çatanlığını dövlət satın almalarına daha da artıran müddalardan ibarətdir. Bunlar nələrdir? Aşağıdakı bəzi dəyişiklikləri mən sizin nəzərinizə çatdırım. Ən əsas dəyişikliklər müddətlər optimallaşdırılıb, satın alma metodlarının tətbiqləri üçün yuxarı hədlər artırılıb, satılan təşkilatlar tərəfindən nəqliyyat vasitələrinin, texniki avadanlıqların, qurğulara texniki xidmətlərin göstərməsi üçün tamamilə yeni bir satınalma metodu, çərçivə sazişi metodu yeni qanunda öz əksini tapıb. Bundan başqa ən əsas dəyişikliklərdən biri satınalma prosedurunun tamamilə elektronlaşması nəzərdə tutulub, ehtimal olunan qiymətin dövlət satılmalarının vaid internet portalında hamı üçün açıq olmaqla yanaşı, həm də sahibkarlar tərəfindən öz təkliflərini, qiymət təkliflərini həm rəqabətə davamlı, həm də şəffaf şəkildə formalaşdırmağına müsbət təsirini göstərəcəkdir. Və daha bir dəyişikliyi nəzərinizə çatdırım ki, mikro-kiçik orta sahibkarların dövlət satınamalarında payının artırılması üçün onlar üçün də xüsusi güzəşlər tutulmuşdur. Bunlardan biri də dövlət satınamalarının qalibi olan mikro və kiçik sahibkarlara avans ödənişi 30%-dən 50%-ə qaldırılmışdır. Aydındır. Və bildiyimiz qədərinə qanunun tətbiq dairəsi də bir qədər genişləndirilib. Əvvəlki qanunla müqayisədə eyni zamanda nəzarət imkanları da daha da əhatə dairəsi genişlənir. Bu barədə də məlumat verməyinizi xahiş edirik. Yeni qanun mövcud qanunla müqayisədə həm müasir norma yaratma prinsiplərinə riayət olmaqla yazılıb, həm də bir çox anlayışlara redaktə edilib və yeni anlayışlar əlavə edilib ki, bu da qanunun tətbiq dairəsinin daha da dəqiqləşdirilməsi, eyni zamanda dövlət vəsaiti anlayışının maliyyə vəsaiti anlayışına dəyişdirilməsi ilə qanunun tətbiq dairəsinin daha da genişlənməsinə gətirib çıxarmışdır. Nəzarət imkanları barədə bildirirəm ki, dövlət xidməti tərəfindən satınalmalar zamanı qanunun müddəalarına riayət olunmasına daha da çevik nəzarət etmək imkanları olacaq. Bu da əlbəttə ki, elektronlaşmanın nəticəsində mümkün olacaq. Eyni zamanda da sahibkarlar üçün də bir neçə təsbit olunan müddəanı nəzərinizə çatdırmaq istəyirəm ki, hörmətli sahibkarlarımız da, dövlət satınalmalarında iştirak edən sahibkarlar da bundan hali olsunlar ki, benefisiar mülkiyyətçisi eyni olan və ya bir-birindən asılı olan sahibkarların dövlət satınalmalarında iştirakı məhdudlaşdırılacaqdır. Çünki burada sövdələşmə ehtimalının olması daha da artır və eyni zamanda ən vacib nəzarət mexanizmlərindən biri ictimai nəzarətdir və yeni qanundan irəli gələrək dövlət satınalmaların vaid internet portalında həyata keçirilən satınalmaların nəticələri barədə məlumatlar daha geniş formatda dərc olunacaqdır. Bu da öz növbəsində İctimai nəzarət prinsipləri ilə şəffaflığın, rəqabətin artmasına daha da müsbət
nəticə verəcəkdir. Əhməd müəllim, biz əvvəldə qeyd etdik, siz özünüz də çıxışınızda qeyd etdiniz ki, dövlət satınalmalarda tam elektronlaşma bu qanunla artıq təsbit olunur. Bu nəyi ifadə edir? Yəni əvvəlki qanunla müqayisədə əvvəl hansı formada elektronlaşma var idi? Bu gün isə tam elektronlaşma nəyi ifadə edir və ümumiyyətlə şəffaflıq və rəqabəti təmin etmək istiqamətində sahibkar yönümlü hansı addımlar atılıb? Mövcud qanunda bildiyiniz kimi hazırda 3 milyon dollar ehtimal olunan qiymətə qədər satın almalar və kotirovka sorğuları yalnız elektron formada açıq tender metodunu tətbiq etməklə həyata keçirilir. Amma yeni qanunda ehtimal olunan qiymətindən və satılma metodundan asılı olmayaraq məxfi satın almalar istisna olmaqla bütün satın almalar elektronlaşacaq və internet portalı vasitəsilə həyata keçiriləcəkdir. Bəli. Bu da öz növbəsində həm sahibkarların dövlət satın almalarına əl çatanlığını daha da artıracaq. Bununla yanaşı iştirak haqlarına yenidən baxılır, aşağı düşülməsi, salınması nəzərdə tutulur və elektron mühitdə bütün sahibkarlara eyni rəqabət mühitini yaratmaqla yanaşı şəffaflığın əldə olunmasına gətirib çıxacağına inanırıq. Eyni zamanda müddətlərlə bağlı da müəyyən dəyişikliklər həyata keçirilir, müddətlərdə azalma da müşahidə olunur. Bəli, deməli, müddətlərə və satın-alma metodlarının tətbiqi üçün məbləğlərin həm aşağı, həm yuxarı hədlərinə yenidən baxılmış. Açıq tender, hal-hazırda elektron açıq tender 20 bank günüdür, amma yeni qanunda məbləğdən asılı olaraq, ehtimal olunan qiymətdə asılı olaraq minimum məbləğ 15 iş günü, 20 iş günü və maksimum 30 iş günü olacaqdır. Kotirovka sorğusu 10 iş günü nəzərdə tutulub, indi də bu belədir, amma hazırki qanundan fərqli olaraq kotirovka sorğusunun tətbiqi üçün yuxarı hədd 100 min manata qaldırılmışdır, hansı ki mövcud qanunda bu məbləğ 50 min manat müəyyən olunub. Aydındır, Əhməd müəllim, 1 yanvar tarixindən biz təxminən 2-3 ay dövrdən sonra artıq bu qanunun tətbiqi başlanacaq. Sahibkarlara müraciətiniz, satınalma iştirakçılarına müraciətiniz, tövsiyəniz nədir? Sahibkarlara və satılan təşkilatlara tövsiyəmiz odur ki, hal-hazırda müxtəlif internet açıq mənbələrdə yeni dövlət satılmalar haqqında qanun mövcuddur. Qanunla yaxından tanış olsunlar, qanunu mənimsəsinlər və 1 yanvardan etibarən yeni qanun və qanundan irəli gələn qaydalarla həyata keçiriləcək satın almalara tam hazırlaşsınlar. Eyni zamanda onu bildirim ki, tərəfimizdən hazırda yeni qanundan irəli gələn bir çox normativ aktlara həm uyğunlaşma çərçivəsində dəyişikliklər layihəsi və eyni zamanda yeni qaydalar hazırlanır. Bununla yanaşı isə növbəti həftələrdən Antinsar və İstehlak Bazarı Nəzarət Dövləti xidməti tərəfindən həm satınalan təşkilatlar üçün, həm də sahibkarlar üçün mütəmadi olaraq intensiv şəkildə həm təlim, həm marifləndirmə tədbirləri həyata keçiriləcəkdir ki, həm satılan təşkilatlardan, həm də sahibkarlardan həmin tədbirlərdə aktiv iştirak etmələrini, yeni qanun barəsində yaranan suallarını verməyini tövsiyə edirik. Aydın da Əhməd müəllim, çox minnətdarıq studiyamıza gəldiyiniz üçün. Həm sizə, həm də sahibkarlarımıza bu işdə uğurlar arzulayırıq və sizinlə sağolaşırıq. Təşəkkür edirəm Günay xanım dəvətiniz üçün. Minnətdarıq. Hörmətli tamaşaçılar, İqtisadi Zona davam edir. İş vaxtından artıq çalışanların maaşına nə qədər əlavə edilməlidir? İşə götürənlər qanunun tələbinə əməl edirmi? Az sonra. Son dövrlərin ən çox müzakirə olunan mövzusu pomidor niyə qızıl qiymətindədir? Bölgələrdə istehsalçılar deyirlər ki, əslində onlar məhsulu baha satmırlar, hətta yenə də öz xərclərini ödəyə bilmirlər. Bəs belə olan halda Bakı bazarlarında niyə pomidorun kilosu 5 manatdan aşağı deyil? Məsələni araşdırmışıq. Bir ay bundan qaba o pomidorlar indi o pomidorun qiyməti qalxıb 6 manat olub. O birisi pomidor 3 manat idi, qalxıb 5 manat. Son 10 gündə ölkənin daxili bazarlarında pomidorun kəskin bahalaşması müşahidə olunur.
Əvvəllər kiloqramı 2-3 manat olan pomidor indi 5-10 manata satılır. Satıcılar deyirlər ki, əvvəlki illərdə payız fəslinin ilk günlərində pomidorun qiyməti heç vaxt belə baha olmayıb. 4 manata var, 3 manata 50 qəpiyə var, 5 manata var, 7 manata var. Maşit burdan da bahadır. Satıcılar pomidoru baha qiymətə aldıqlarını, üstünə cəmi 50 qəpik pul qoyduqlarını deyirlər. Bəs kəskin qiymət artımına səbəb nədir? Bölgələrdə pomidor istehsalı ilə məşğul olan fermerlər məhsullarını paytaxt bazarlarına daşıyan toptan satış mərkəzlərinə neçəyə satırlar? 50 qəpikdən 40 manat yarıma qədər. Kilosu. Bəli. Bizim pomidorlar Bakı bazarında 6 manatsa onu burada alıb satanlar biz aparıb bunu 1.50-yə satmalıyıq da deyir. 5 manatı alıp satan düşünür ki ona 5 manat kalacak diye bir yeşildə. Mən də il boyu əlləşib düşünürəm ki mənə görəsən əkdiyim hər bir yeşildən 1 manat kalacak mı ya yox. Xaçmazda əkinçiliklə məşğul olanların sözlərinə görə pomidorun yetişdirilməsi çətin işdir. Aylarla əziyyət çəkirlər. Məhsulun yığımı, qablaşdırılması da böyük zəhmət tələb edir. Bundan başqa yanacaq, gübrə, toxum xərcləri də artıb. Bəzən isə suvarma problemi yaranır. Bütün bunlar da məhsulun qiymətini bahalaşdırır. 30-40 yeşik pomidor yığmaq üçün 8 nəfər fəhlə aparıb, öz ailəmdən də olsa, fərqi də yoxdur, başqası da olsa, bacım da olsa, mən onun 20 manatını verməliyəm işlətmək. Mart ayında durur bunun parniki, işdilib, bunun becərməsi, əkməyi, nə bilim, halağı, zadı, gəlirik keşiki 5 manat. İndi 20 manat, 22 manat keşiki. İndi gəlin kübrəyə neçə verir bizə? 97 manat amafos. Buyur. Gəlin 97 manatı al, hektarını düşür 12-sə. Belə deyək də, yaxşı becərtə bilsin. Gəlib hesablayanda vardır. Kəndçiyə nə alır, heç nə. Fermerlər pomidorun bahalaşmasını həm də havaların qeyri-sabit keçməsi ilə əlaqələndirirlər. Güclü yağışlar nəticəsində əkin sahələrinə ziyan dəyib, məhsul azalıb, bu da qiymətin qalxmasına gətirib çıxarıb. İndi də pomidorun axırıdır. Mən satmışam pomidorun yeşiyin 20-30 kilonu satmışam mən 5 manata. İndi bir yeşik 30 kilo gəlir, 30 kilo mən verib bir daha 18-20 manata. Bu da heç mənim rasxodumu ödəmir. Mən bunu ne, ildə mən nə çəkməliyəm, bunu hələ cəmaat çəkməli verməliyəm, mən kasıb adamam. Mən bununla dolanırım, mən bu çörəyim buna çıxır. İqtisadçı Fuad İbrahimli isə pomidorun bahalaşmasının mövsümlə əlaqədar olduğunu bildirir, qeyd edir ki, hər ilin bu vaxtı məhsul azaldığından qiymət nisbətən artır, amma hazırda şəbəkə marketlərdə müşahidə edilən bahalaşmaya ilk dəfə rast gəlinir. Bunun səbəbi ondan ibarət ola bilər ki, ucuz malın piştaxtalara, yəni pərakəndə satışa girişi və oradan da paylanması satışı müəyyən çətinliklərlə üzləşir ki, bu səbəbdən bu şəkildə anormal bahalaşma müşahidə olunur. Maraqlıdır ki, ötən illə müqayisədə pomidorun ixracında da artım yoxdur. Dövlət Gömrük Komitəsinin məlumatına əsasən bu ilin yanvar-avqust aylarında Azərbaycan 124,3 milyon dollar dəyərində 112.064 ton pomidor ixrac edib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə həcm olaraq təxminən eynidir. Dəyər baxımından isə 10 milyon dollar azdır. Bir sözlə, pomidor ixracından gələn gəlirlər azalıb. Ekspert hesab edir ki, bunun səbəbi əsas ixrac bazarı olan Rusiyada məhsulun qiymətinin ucuzlaşması, eləcə də rəqabətin artmasıdır. Rusiya dövlətinin proqramı son zamanlar daxili istehsalın artırılması və xarici amildən asılılığın zəiflədilməsi proqramıdır. Yəni, bugün böyük bir bölgələrdə artıq pomidor istehsalı prosesi başlayıbdır. Digər tərəfdən də bizim sahibkarlar da riskləri dəyərləndirir. Çünki bilirsiniz ki, istər Rus rublun məzənnəsindəki olan hərəkəti və eyni zamanda da oradan dediyimiz məhsulun əvəzində dönərli valyuta formatında ölkəyə qaytarılması çətinliyini nəzərə alaraq bu amillər ikisi də bizim ixracımıza təsir edibdir. Ekspertin sözlərinə görə bir müddət sonra istixana pomidorunun kütləvi şəkildə bazara çıxarılması ilə az da olsa ucuzlaşma müşahidə oluna bilər. Ülviyə Sabirqızı, Cəfər Talıb, Sənan Kərimli, Sərxan Mirzəyev, İqtisadi Zona. Bəzi qurumlarda insanlar iş vaxtından artıq işlərə cəlb olunurlar, amma buna görə heç bir əlavə ödəniş almırlar. Bu da onların haqlı narazılığına səbəb olur. Bəs əslində iş vaxtı nə qədər olmalıdır? İş saatı bitəndən sonra rəhbər işçini işdə saxlaya bilərmi? Və ona ödəniş edilməlidirmi? Məsələni mütəxəssislərlə araşdırmışıq, gəlin izləyək.
Əmək məcəlləsinə görə 5 günlük iş həftəsində gündəlik iş vaxtının müddəti 8 saatdan, həftəlik isə 40 saatdan artıq ola bilməz. 6 günlük iş həftəsində isə gündəlik 7 saatdan çox işləmək olmaz. İşçinin ən azı bir gün istirahət günü olmalıdır. Bəs iş saatı bitəndən sonra rəhbər əməkdaşı işdə saxlaya bilərmi? Biz adətən əksəriyyətimiz 9-dan 6-ya çalışırıq. Ola bilsin, hansısa bir işçi 8-dən 5-ə çalışa bilər və yaxud 10-dan 7-yə çalışa bilər. Həmin işçi üçün tutaq ki, onun iş vaxtı müqaviləsi üzrə razılaşdırılmış vaxtdır. Bir işçi əgər 9-dan 6-ya çalışırsa, 6-dan sonra əmək funksiyasını yerinə yetirirsə, artıq iş hesab olunur. Təbii ki, bunun iş vaxtından artıq iş hesab olunması üçün də eyni zamanda həm işə götürənin müvafiq əmri, həm də işçinin razılığı tələb olunur. Ekspert deyir ki, əgər işçi razı deyilsə, rəhbər heç bir halda onu məcburi olaraq işdə saxlaya bilməz. Amma burada da müstəsna hallar var. Dövlətin müdafiəsinin təmin olunması, su, qaz, elektrik və digər kommunikasiya xətlərində yaranmış problemin aradan qaldırılması, istehsalat qəzalarının aradan qaldırılması, onların nəticələrinin aradan qaldırılması və s. bu kimi zəruri hallarda işçilər yalnız iş vaxtına artırışa cəlb oluna bilər və eyni zamanda qanunda müəyyənləşdirilmişdir ki, işə götürən ən qısa vaxtda işçinin iş vaxtından artırışa cəlb olunmasını doğuran səbəbləri aradan qaldırılması üçün tədbirlər görməlidir. Qanunda həmçinin iş saatından artıq işə cəlb olunmanın son həddi müəyyənləşdirilib. Normal iş şəraitində çalışanlar ardıcıl 2 iş günü ərzində 4 saatdan artıq olmayaraq, ağır və zərərli işlərdə çalışanlar isə 2 saatdan artıq olmayaraq əlavə iş saatına cəlb oluna bilərlər. Artıq iş saatlarının əlavə istirahət günü ilə əvəz edilməsinə yol verilmir. Buna görə işçiyə yalnız əlavə pul verilməlidir. Bəs bu halda ödəniş necə hesablanır? İş vaxtından artıq vaxt ərzində görülən işin hər saatı üçün əmək haqqı əməyin vaxtamız ödənilmə sistemində saatlıq tarif maaşının 2 qat məbləğindən aşağı olmamaqla əməyin işamızda ödənilmə sistemində işamızda əmək haqqı tam ödənilməklə müvafiq dərəcəli vaxtamız işçinin saatlıq tarif maaşından aşağı olmamaqla əlavə əmək haqqı məbləğində ödənilir. Məsəl üçün, işçinin A müəssisəsində işləyirsə, bunun tarif maaşı saatlıq 10 manatdırsa, işçi 1 saat əlavə işləyirsə iş vaxtından, o 2 qat elə bir verilir, 10 manatsa 20 manat hesablanır. Bu məsələdə hüququ pozulan vətəndaşlara Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət etmək tövsiyə olunur. 8 saatdan artıq işlədiyinə görə əlavə maaş ala bilməyən istənilən şəxs işə götürəni məhkəməyə verməklə hüquqlarını bərpa edə bilər. Ülviyyə Sabirqızı, Sənan Kərimli, Cavidan Abdullayev, İqtisadi Zona. Bu həftəlik bu qədər hörmətli tamaşaçılar. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidilə.